çox sevir onlar. Böyük meydandır bizim heyet, qaynar qazandır bizim heyet. Hey bax bax nə gözəldir bizim heyet, gəl bax nə gözəldir bizim heyet. Cüpulu, nə olub xəstələnmisən? Üşüyürsən Cüpulu, al sən qızdırmanı ölçək, bəlkə qızdırman var sənin. O nə deyil, ağrım? Bu termometrdir, qızdırmanı ölçmək üçündür, al. Bəlkə sən qızdırman var. Bəlkə də bilmirəm. Nə oldu sənə, niyə belə üşüdün, niyə belə xəstələndin? Yəqin ki, nazik geyinmisən və getmisən həyətdə oynamısan, ola bilər? Üz boynuma şərf taxmısan. Hə, xəstələnəndən sonra taxmısan da Cüpulu. Sən hər zaman nazik geyinirsən. Baxın uşaqlar, Cüpulunun əlindəki geyiminə baxın. Necə nazikdir. Mənə bax, Cüpulu. Sən mövsümə uyğun geyinməyə çalış. Axı, belə soyuq havada... Mövsümə uyğun geyinmək nə deməkdir? O deməkdir ki, biz axı qışda payız geyimini, yaz geyimini və yaxud da yay geyimini geyinə bilməliyik axı, Cüpulu. Qış geyimləri var. Bax, belə yun, qəşəng, isti saxlasın bizi, soyuqlamayaq. O şərf də isti saxlayır bizi. Sən Cüpulu xəstələndikdən sonra taxdın o şərfə ama. Baxım qızdırmana, ver termometri. Aa, görürsən artıq 38.7-dir sən qızdırman. Ağlama, ağlama Cüpulu. Mən hal-hazırda sənə zoğallı qəşəng çay verəcəm. Sən bu zoğallı çayı içəcəksən. Biraz özünə gələcəksən, soyuqlamada zoğalın çox xeyri var, dostlar. Bunu valideynləriniz də bilir, yəqin ki, sizə xəstə olanda zoğallı qəşən çay veriblər. Cüpulu, bax, bunu iç. Məktəbə gedə bilməyəcəm. Əlbəttə gedə bilməyəcəksən. Xəstə olduqda bağçaya, məktəbə getmək olmaz, əziz dostlar. Yox, evdə müalicə almaq lazımdır. Bax, mən sənə qulluq eləyəcəm, sağalacaqsan. Əgər xəstə olanda məktəbə, bağçaya getsən, digər dostlarımıza da keçirə bilərsən. Məktəbdə, bağçada günlərimizi məhz qapalı şəraitdə keçiririk də, düzdür. Burada da xəstəliklər daha çox yaranır. Yəni, qapalı mühitdə infeksiyalar, viruslar daha tez yayılır. Bilirsən də sən bunları? Bilirsən, amma bil də, bəs, bilmək lazımdır. Viruslara yoluxmamaq üçün uşaqlar açıq havada çox gəzməlidir. Sən də gəzməlisən, amma belə nazik geyimlə yox. İndi istəyirəm ki, bizim həyətimizə gələn gözəl balalarımızı çağırım. İlk olaraq istəyirəm Nuray qızımızı dəvət edeyim. Nuray, buyur, gəl dostum. Xoş gəlmişsən. Bu gözəl qızımız oyuncaqları ilə oynamağı çox sevir. Hə, Nuray? Az sonra gələcəm sənin yanına. Gəl, əyləş dostum. İkinci qonağımız isə bizim idmançıdır, idmançı dostumuz Rəşad. Buyur, gəl dostum. Studiyamıza xoş gəlmişsən sən də. Dostumuzun qızıl medalı var, gümüş medalı var, diplomları var. Onları gətirib, az sonra deyəcəm sizə harada qazanıb, hansı yarışlarda qazanıb bu diplomları. Növbəti qonağımız isə Amirdir. Amir, buyur, gəl. Bu yaraşıqlı dostumuzu ki görürsünüz, o yazı yazmağı çox sevir. Növbəti qonağımız Peykərdir. Peykər, gəl. Şəkil çəkməyi sevir bu gözəl qızımız. Baxaq, görüm elə şəkillərini gətirib, yoxsa yox. Murad, gəl sən də, xoş gəldin dostum. Murad dostumuz isə alma yeməyi çox sevir meyvələr arasında. Nihat rəqs eləməyi sevir. Buyur, gəl Nihat, xoş gəldin sən də. Maraqlıdır, Nihat rəqsə gedir, yoxsa yox. Yusif, gəl, xoş gəlmişsən Yusif. Yusif dostumuzun belə sakit gəlməyinə baxmayın, ha, o dərslərini çox sevir. İndi isə istəyirəm, əziz dostlarım, sizinlə birgə anonslarımızı izləyək. Baxaq, bugün verilişimizdə nələr olacaq. Rəşadın gücünü biz görəcəyik, ayağım, mən qorxuram. Üçəngli bayraq bizə təsəllidir, dayaqdır. Yolumuzun üstünə ışıq saçan mayaqdır. Anonslarımızı izlədik və geri döndük studiyamıza. İndi isə istəyirəm, xüsusi qonağımızı dəvət edeyim. Bizim musiqili qonağımız var, rəqs eləyəcək bugün bizim üçün. Bu da Nərmin qızımızdır. Buyur, gəl Nərmin, xoş gəlmişsən. Hal-hazırda sən bizim üçün gözəl bir rəqs nümayiş etdirəcəksən. Gəl Nərmin, xoş gəlmişsən. Necəsən? Yaxşı.
yaxşıyam. Peki, yaxşı ol. Sənin neçə yaşın var? Mənim 8 yaşım var. 8 yaşın var. Sən rəqsə nə zamanda artıq gedirsən? 8 aydır. 8 aydır gedirsən. Rəqslər öyrənmişsən də yəqin ki. Nərmin, hansı rəqsləri bacarırsan? Mən müəllimim xarici rəqsləri keçib, sonra Azərbaycan rəqsləri keçib. Amma bizim verilişimizə milli rəqs gətirmişsən, düzdür, milli rəqs eləyəcəksən. Hansı rəqs olacaq? Uzun dərə rəqsi. Uzun dərə rəqsi, nə yaxşı. O zaman buyur, rəqsini nümayiş etdir. Biz də diqqətlə səni izləyirik və alqışlayacaq. Yaxşı? Buyur. Nərmin, çox sağ ol. Nərmin, bacım, bilirsiniz, bu bizim dostumuz haradan gəlir? Quba Gənclər Mərkəzini yetirməsidir. Orada rəqslərlə ilə gedir və gözəl rəqslər öyrənib gəlir bizim dostlarımızın yanına. Aferin, çox sağ olsun. Minnətdarım, Nərmin. Hə, Cübbulu, necəsən əsas məsələ? Sən axı birə su yoxlamısan. Nərmin, bacım, siz mənə kömək elədiniz. Hə, amma görürsün, uşaqlara mən baxıram. Sonra mən zoğallı çay içdim, indi özümü yaxşı hiss edirəm. Aferin, qızdırması da düşüb artıq Cübbulunun, onu da nəzərinizə çatdıram. Yaxşı görünür. Cübbula, əsasən xəstələnərkən vitaminli qidalardan istifadə etməli. Yəni, meyvə tərəvəz daxildir buna. Meyvə tərəvəz yeyirsən? Bəli, mən çox sevirəm mövsümü meyvələri. Çalışmalıyıq ki, dostlar, süd məhsullarından istifadə edək. Ət məhsullarından, meyvə tərəvəz qeyd etdiyim kimi. Həftədə 2 dəfə ən azı Cübbulu çalışmalıyıq ki, balıq məhsullarını yeyək. Cübbulu, mənim sənə bir sualım var. Buyurun, İndari bacı. Günümüz neçə hissədən ibarətdir? Günümüz 9 hissədən ibarətdir. 9 nədir Cübbulu? Yaxşı. Yaxşı, hansılardır Cübbulu? 9 dedin, hansılardır? Səhər, sonra süb çağı, gün ortaya az qalıb. Gün orta, axşama da az qalıb ki, axşam, bu nədir, gecə yarı olub ki? Vay, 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 vay. Sonra səhərə yaxınlaşıraq, bir də o başdan. O başdan hətta. Bəli. Ehtiyac duyuram ki, birlikdə öyrənək rubrikamıza keçid alaq. Çünki birlikdə... Öyrənəcəyik orada. Elə günün hissələrini, sən axı bilmirsən. Doğrudan, elə isə gəlin birlikdə, əziz dostlar, birlikdə öyrənək rubrikasını izləyək. Dostlar, izləyək yoxsa yox.
İzləyirik o zaman. Dostlar, gün 4 hissədən ibarətdir. Səhər, günorta, axşam, gecə. Səhər. Günəş səhər tezdən şərqdən çıxır. Ətraf işıqlanır. Hər kəs yuxudan durur, səhər yeməyi yeyir. Böyüklər işə, uşaqlar bağçaya və ya məktəbə gedir. Günorta. Bu zaman günəş səmanın mərkəzində olur. Biz nahar yeməyi yeyirik. Uşaqlar bu vaxt bağçada yatırlar. Axşam, günəş qərbdə batır. Ailə üzvləri axşam evə toplaşır. Biz şam yeməyi yeyirik. Gecə, hava tam qaranlıq olur. Göydə ay və ulduzlar görünür. Bu zaman biz yatıb dincəlirik. Dostlar, onu da deyim ki, bütün gün 24 saata bərabərdir. Gəlin birlikdə günün hissələrini bir daha təkrar edək. Səhər, günorta, axşam, gecə. İndi isə istəyirəm ki, bu gözəl balalarımızdan şeirlərini sorsun, Cübbulun. Yes, nən ordu, bizə dəvət qurdu, əməlləri işıqlı, vüqallı, yaraşıqlı, Heydər baba, Heydər baba. Aferin, alqışlayırıq dostumuzu. Aferin, çox sağ ol, Amir. İndi isə Murad dostumuzdan şeirini soruşmaq istəyirəm. Buyur, Murad. Sən də şiirini söylə. Anam məni çağırsan, mən ona can deyərəm. Ana vətənməz Azərbaycan deyərəm. Pambuğu bol, nöftü bol, çörək bol, çay bol. Anam deyir ki, böyüb deyər, aliqlo. Aferin, alqışlayırıq. Sən şiiri söyləyəcəksən, dostum. Bu üç rəngli bayrağım gözümün ışığıdır. Azallıq yağışında doğan göy quşağıdır. Üstündəki ay ulduz gəlir mənim xoşuma, ay üzüyə bənzəyir, ulduz onun qaşına. Üçəngli bayraq bizə təsəllidir, dayaqdır, yolumuzun üstünə ışıq saçan mayaqdır. Aferin, alqışlayaq dostlar. Aferin, hə, Peykər də şiirini söyləsin, buyur Peykər. İlk mərmim qayıq keçdir, əzizdir, müqəssəsdir, təmizdir. Mənim ilk müəllimim. Aferin, alqışlayırıq bütün müəllimlərimizi. Salamlayırıq. Təbii ki, salamlayırıq. Yusif dostumuz, niyə belə sakitsən sən? Evdə də beləsən. Görürsən, mən deyirəm, necə səmimi uşaqdır, evdə də beləsən deyəndə deyir, yox. Amma bunu adətən boyunlarına almır uşaqlar, deyirlər, yox, evdə də sakitdir. Aferin Yusif sənə, nə öyrənmişsən dostum? Payız qayır küləklər, yenə qazır bağlar, hər təvi soğurur, saralmış yarbaqlar, axıb gedir bulutlar, yenə də kərvan dərələri, dağları bürüyüb çıxın duma. Mərcan kimi qızarmış moruqlar, paldır, ağaydakı qarqalar, saçsalıb qarıldı, almaz kimi şıx düşür, baxçılara baxlar. Aferin, alqışlayırıq təbii ki. Rəşad. Xoş gəlmişsən ilki olaraq. Dostumuz, aha, bu baxaçma zonası üzrə uşaq, yeniyetmə və gənclər üzrə yoldaşlıq görüşündə deyim ki, isə o birinci yer tutub. Birinci yer tutub və qızıl medal qazanıb, düzdür. Bəli, sonra Qubaq açma zonası üzrə uşaqlar və yeniyetmələr arasında açıq zona çempionatının 21 kilogram çəki dərəcəsində ikinci yerdə tutur. Rəşad, sən də şiirini ucadan söylə. Üç rəngli bayrağım gölgəsində mən qaraca torpağım vətən görmüşəm. Zəfər güllərini dölgənimdə bayraq ışığında bitən görmüşəm. Bayraq mənimdir, bayraq kimdir. Bayraq öz üzümə öz hakimdir. Aferin, alqışlayaq. Dostumuzun belə sakit görünməsinə baxmayın. Az sonra idman hərəkətləri nümayiş etdirəcək Cübbulu bizim üçün. Ona görə belə geyinib gəlib. Nə yaxşı. Hə? Və Nuray qızımız, gözəl qızımız, buyur. Azərbaycan ana yurd, qəlbimiz, canımız, dünyanı heyran qoyan Azərbaycanımızsa yurda qolağı biz qorunsun, torbağımız dalğalansın göylərdə üç rəngli bayrağımız. Aferin, dostlarımızdan şiirlərini soruşduq. İndi isə rəqs zamanıdır. Quba Gənclər Mərkəzindən bizim digər bir dostumuz gəlib, Xədicə qızımız. Buyur, gəl Xədicə, xoş gəlmişsən. Aaa, nə güzəl! Gəl, bura zəhmət olmasa,
gəl bura, gəl bura. Necəsən dostum? Yaxşıyam. Mən də yaxşıyam, dostlarımız da yaxşıdır. Dostumuzu alqışlayaq ürəkdə. Adın nədir? Xədicə. Xədicə, sənə neçə yaşın var? 9. Neçə ildir rəqsə gedirsən? 1 il. 1 ildir. Hansı rəqsə öyrənmişsən dostum? Qaval. Qaval başqa rəqsə bilirsən? Hansı? Bəli. Hansı rəqsi bilirsən? Kəmalə rəqsi. Nə gözəl. Buyur dostum. Minnətdarıq Xədicə. Sizin bizim həyətdə gözləyəcəyik. Oyun oynamaq istəyirsiniz? Bəli. Elə isə diqqətiniz bizdə olsun. Biz istəyən əziz dostlar, bu oyunu siz də öyrənin və öz dostlarınızla, sinif yoldaşlarınızla, öz bacı qardaşlarınızla bu oyunu oynaya bilərsiniz. Diqqətli olun, oyunun qaydası haqqında sizə məlumat verəcəm. Burada görürsünüz ki, balaca bir qutu var. Qutunun bu hissəsində balaca bir açıq bir yer var. Dostlar, buranı görürsünüz. Bizim əziz dostlar, gələcəksiniz. Əlinizi buradan salırsınız və çıxartmırsınız heç nəyi. Mənə çox maraqlıdır, əliniz orada olarkən deyəcəksiniz, onun içində nə var? İndi baxmayın, yaxşı. Gəl dostum, hazırsan? Bəli, ora baxmırsan, əlvi salırsan ora. Yavaş, işləyir əlvi. Yavaş, yavaş. Orada heç bilirsən nə var? Diqqət, bir dənə oyuncaq tükür. Hansı heyvanın oyuncaqdır o? Ördək. Ördək? Nə bilirsən? Əlim nə hiss edirəm? Dostlar, sizcə o ördəkdir, yoxsa yox? Yox. Çıxar. Bu boyda ördək, bu ördəkdir. Dostlar, bu ördəkdir. Nədir? Hazırsan? Əlvi çişləyər, yavaş, yavaş. Yavaş. Nədir? Baxma. Baxma. Nədir? Deyəsə, ağır şeydir, gücü çatmır. Nədir? Baxma. Bax, dur. Keç, eyləş. Hazırsan? Həh, bəli, Əlvi sal ora, qutunun içinə. Çişləmir Əlvi? Yox. Nə var, nədir? Mən cəbdən zürafə tapmışam. Sən cəb bir zürafə tapmasan? O da zürafə böyüdür, ona gücün çatmaz. Çıxar zürafəni. Bəli, alqışlar gəlir. Qalib olur dostumuz. Sən gəl. Heykəl dostumuz. Hazırsan?
Əlimi sal qutuya. Yavaş işləyir əlimi. Qorxuram. Nədə o? Fil! Çıxar fili oradan. Baxın. Bu fildir. Şiir! Əlbəsə oradan, nədə o? Axar, ağırdır. Ağırdır? Nədə o səncə, nədir? Bilmirsən? Çıxar baxaq! Nədə o ilə? Bu, şüşədən olan maraqlı bir qabdır, Nari bacı. Tapa bilmədi, çox təəssüf ki, geç dostum, eyləş. Bilmirsən nədir? Çıxar baxın. Bu nədir bilirsən? İdmançı oğlansa, sən bilməlisən. İdman hərəkət etmək üçün alətdir, qanqı idi. Bax, belə dostlar, edirsiniz. Şirin dostum, şıltaq dostum, güzel dostum, vay, nazlı dostum, tuzlu dostum. Alqışlayaq burayı da. Əlbi sağırsan bura. Yavaş, yavaş, dişləyir əlbi. Ehtiyat ol. Hə, nə var? Ağır deyil. Ağır deyil. Bu fil idi, amma dostumuz tapa bilmədi. Tapa bilmədi. Ağır deyil. Bəli, təşəkkür edirəm. Qalib biz Nihat dostumuzu. Gəl bura, Nihat. Alqışlar versin, Nihatcığım. Dur, burada bir şəkil çəkdirək, Nihat. Bak, bura. Baxırıq dostlarımıza, baxırıq. Dostum, gəl bura. Medallarını gəl çıxaraq dostumuzun, rahat şəkildə göstərə bilsin də hərəkət. Aha. Rəşadın gücünü biz görəcəyik. Ay, mən qorxuram. Rəşad, afərin sənə. Uğurlar arzulayırıq sənə. Yorulmaq sən, dostum. Aha, eyləş dostum, uğurlar arzulayırıq və verişimiz davam edir. Amin, nəri bacaq, mən xəstəyəm. Hələ tam sağalmamışam. Biraz istirahat edeyim də. Əlbəttə ki, xəstə olarkən həm də yatmaq lazımdır, istirahat etmək lazımdır. Biz niyə yatmalıyıq ki, xəstə olanda? Sən bilmirsən, niyə yatmalıyıq? Ümumiyyətlə, niyə yatmalıyıq? Təkcə xəstə olanda yox, ümumiyyətlə, yatıraq. Niyə yatmalıyıq? Bu sualın cavabını bilmirsən? Xeyr. Aa, dostumuz bilir, Nihat. Niyə yatırıq? Çünki yatanda biz böyürük. Bunu 100% valideynləri deyib dostunuzun. Axı, dostlarımız yatmağı xoşlanmırlar. O zaman valideynlər də nə deyir? Yatmalısan ki, böyüyəsən. Sən xoşlayırsan, aferin. Hə, uşaqlar, biz niyə yatmalıyıq? Bu sualın cavabı sizə də maraqlıdırsa, niyə rubrikamıza keçid alırıq o zaman? Əziz dostlar, bilirik ki, çoxunuz gec yatır, sonra da səhər yuxudan oyanmaqda çətinlik çəkirsiniz. Yuxu zamanı gəlsə də, yatmamaq üçün müxtəlif bəhanələr tapırsınız. Amma vaxtlı-vaxtında yatmağın nə qədər önəmli olduğunu bilsəniz, belə davranmazsınız. Bədənimizin suya, oksigenə və qidaya ehtiyacı olduğu qədər yuxuya da ehtiyacı var. Bəziləriniz bağçaya, bəziləriniz məktəbə gedirsiniz. Gün ərzində yorulursunuz. Bu yorğunluğu bədənimizdən necə çıxara bilərik?
Əlbəttə ki, dincəlməklə və yatmaqla. Yuxu zamanı gün ərzində beyni məşğul edən bütün məlumatlar sanki kompüterin yaddaşı təmizlənən kimi təmizlənir. Orqanizmdə hormon səviyyəsi tarazlaşdırılır, həzm sistemi işləyir, immun sistemi işə düşür. Dəri yenidən formalaşır. Yuxu immun sistemini gücləndirir və beyni qüvvətləndirir. Əzəlləri bərpa edir. Hüceyrə bölünməsi yuxuda aktiv şəkildə davam edir. Kifayət qədər yatmasaz, gün ərzində yuxulu olacaqsınız. Oxuduğunuz dərslər yadınızda qalmayacaq. Buna görə də vaxtında yatıb, vaxtında oyanmaq məsləhətdir. Çox əfslər olsun ki, artıq sağollaşmalıyıq. Sonda isə hər zaman olduğu kimi Rusalka qadın geyimlərinə öz geyimimə görə minnətdarlığımı bildirirəm. Təşəkkürlər. Hə, uşaqlar, siz də çox sağ olun ki, gəldiniz. Bugün verilişimizə iştirak etdiniz. Ümid edirəm ki, darıxmadı. Sən, Nihat, darıxmadınız? Elnarə bacı, mən üşüyürəm. Cübbulu, yenə də öskürürsən sən ama. Həm də mən çox əsirəm. Mən səni həkimə aparmalıyam, həqiqətən də. Həkimə gitmək istəyirəm. Niyə, Cübbulu? Yox, yox, ağlamaq lazım deyil. Axı, həkimlər bizi müayinə edirlər, bizə müalicəyə yazırlar, biz sağalırıq. Onda dostlarımızla bir yerdə gedək. Yaxşı, gedər. Gəlin uşaqlar, gedirik həkimə. Gedək, Cübbulu qorxur, biz onun yanında olaq, dəstək olaq ona. Gəl, Amir. Mən qorxuram həkimə getməkdən. Qorxma, qorxma Cübbulu, gedək. Gəlirəm, gəlirəm Cübbulu, gedək uşaqlar. Gedək. Sağ olun dostlarım, gələn həftə görüşərik. Sağ olun. Qorxuram.